Herkesi salamlayıram. İstanbul'da denizin kenarındayıq dostlar. Sabah erkenden qalxdıq. Bugün ümumiyyətlə 2 gündür sevgili dayımındım, liderim, Azərbaycanın lideri. Ümumiyyətlə bir çox insanların həyatına toxunan Gülpəri Daşdəmir sayəsində İstanbula gəlmişəm. Həm də elə ümumiyyətlə onun qonağıyam. Və bildiyiniz kimi reklamlardan İstanbulda çox gözəl bir seminar təşkil etmişdik və bu seminar bugün alındı. Çox xoşbəxtəm buna görə, çox. İnanın ki, sanki çəkdiyim zəhmətin artıq necə deyərlər, faydasını alıram, haqqını alıram. Bu mənə çox ləzzət edir. Və bir də oradan çıxdıqdan sonra bir yeməyə getdik. Bir də bir çaya, bir kahveye gəldik. Bir də bir dəniz kənarına gəldik. Neyse yani sabah açılandan sürprizlerle dolu. Bilirsiniz bunlar niye söyleyeceğim dostlar. Bunlar ona göre söyleyeceğim ki forever belə, forever bu dostlar. İnsan bu hayatta ne istiyorsa ona çatabilir forever. Size bak forever danışarken hiçbir firmaya benzetmiyor forever. Bakın bir insanın hayatında biraz her zaman sayfamı izlediğinizde göreceksiniz ki hayatımda ne kadar dönüş etmişəm, hardan başlamışam, her zaman söyləyirəm, istəmirəm onu bir də uzadım ki, kiçik bir